Rusya, Azərbaycan daxilində potensial 5-ci kolonu hazırlayır. Yeni nəsillərin 5-ci kolonu üçün yetişdirilməsi prosesidir. Ona görə də mən buna dərin düşmənçilik siyasətdir. Bu, Azərbaycan xalqına qarşı aparılmış dərin düşmənçilik siyasətdir. Bunu həmən durdurmaq lazımdır. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şamil Əmin sizinləyəm. Bugünkü qonağım isə Azad Demokratlar Partiyasının sədri, keçmiş Milli Təhlükəsizlik Nazirinin birinci müavini Sülhəddin Əkbərdir. Sülhəddin bəy, xoş gördük sizi. Xoşum bəy. Sülhəddin bəy, bilirsiniz ki, dünən noyabrın 26-sında Soçi şəhərində Azərbaycan, Rusiya və Ermənistan dövlət başçıları görüşdü. Bu təxminən bir 100 saatlik görüş olub bildiyim qədər. Bu görüşdə bir sıra məsələlər müzakirə olunub. Bu görüşün region üçün əhəmiyyəti nələrdir? Ümumiyyətlə, regionda kommunikasiyaların açılması, bu Qarabağ probleminin birdəfəlik həll edilməsi baxımından nə kimi əhəmiyyətini görürsünüz? Birinci oradan başlayayım ki, birdəfəlik həllini bir görüşünə gözləmək. Yəni, bu dərin tarixi kökləri olan çox böyük bir problemdir. 300 illik bunun tarixi arxa planı var. Yəni, Rusiyanın cənub strategiyası kontekstində baxsaq, məsələ, 3 əsrlik bir tarix olan bir məsələdir. Ona görə də heç kim bu məsələnin çox qısa zaman kəsimində sizin dediyiniz kimi bir dəfəlik həllini gözləməz. Bu, uzun zaman aparan bir proses olacaqdır, mərhələli bir proses olacaqdır. Və ikinci Qarabağ savaşı bunun mərhələlərindən biri idi. İndi isə onun ardınca müharibə sonrası siyasi diplomatik biz mərhələyə daxil olmuşuq. Və indiki mərhələdə Azərbaycan çalışmalıdır ki, müharibə yenidən başlamasın. Yəni, yenidən biz hərbi faziya dönməyək, yəni geri dönməyək. Əldə etdiyimiz nəticələri siyasi diplomatik müstəvidə, hüquqi müstəvidə, beynəlxalq hüquq əsasında təsbit edə bilək. O baxımdan bu görüş müəyyən əhəmiyyət kəsb edir. Bilirsiniz ki, o görüşdə yenə də üç tərəfli bir bəyanat imzalanıbdır. Bu artıq üçüncü dəfədir. Dövlət başçıları səviyyəsində ikinci dəfədir. Bilirsiniz, 10 noyabr 2020-ci ildə. 11 yanvarda 21-ci ildə və bu da üçüncü bir sənəddə imzalanıbdır. Bu sənəddə əsas diqqət çəkən məqam ondan ibarətdir ki, tərəflər əvvəlki imzalanan sənədlərə, əldə olan razılaşmalara bir, öz sadiqliklərini bir daha təsdiq ediblər, yəni əvvəlki razılaşmalar qüvvədə qalır. İki, Rusiya şəxsən dövlət başçısı Putinə və dırnaqarası sürməramlı qüvvələrə minnətdarlıq və təşəkkür bildirir. İki cümlə ilə desək, bu görüşün nəticəsi bundan ibarətdir. Görüş Rusiya diplomatiyası baxımından uğurlu sayılə bilər. Rusiya diplomatiyası baxımından, Rusiya maraqları baxımından. Çünki bilirsiniz, Qarabağ savaşının birinci il dönümündə bu üç tərəfli görüş planlaşdırılmışdı. Ermənistan tərəfinin getməməsi. Üstəlik, Brüsseldə dekabrın 15-də belə bir görüşün planlaşdırılması Rusiyanı yenidən bir diplomatik səy göstərməyə yönəltdi və nəticədə bu görüş alındı. Bu baxımdan, bu fonda Rusiyanın siyasi diplomatik uğuru hesab eləmək olar. Düzdür, qeyd olunur ki, müəyyən konkret razılaşmalar var. Biz əgər sənədə, xüsusən də Putinin çıxışına diqqət eləsək, görür, üç sahədə razılaşma əldə olunub. Hansı ki, qarşıdakı həftədə başnazir müavinlərinin görüşündə bu razılaşmaların açıqlanması gözlənilir. Bir, sərhədlərin delimitasiya demarkasiyasından bağlı, iki, iqtisadi və nəqliyyat kommunikasiyalarının açılması ilə bağlı, bir də humanitar sahədə. Humanitar sahədə də bilirsiniz, Ermənistan tərəfi əsir hesab etdiyi, bizim isə terrorçu, kəşfiyyatçı, təxribatçı hesab etdiyimiz və Azərbaycan tərəfindən saxlanan hərbçilərin azad olunmasını qoyur, bizim tərəf isə mina xəritələrinin verilməsi məsələsini. İndi görək, bu qarşıdakı həftəni də gözləyək, görək hansı razılaşmalar olacaq. Mən düşünürəm ki,
Bu istiqamətdə də qısa zamanda biz böyük irəliləyişə nail ola bilməyəcəyik. Çünki sərhədlərin delimitasiya demarkasiyasından bağlı ilin sonuna qədər gözləntilər nədən ibarətdir? Ən yaxşı halda iki tərəfli komissiya yaradılacaq. Sərhədlərin delimitasiya və demarkasiyası üçün Ermənistan və Azərbaycan tərəfləri işçi heyətlər ayıracaqlar və iki tərəfli komissiya yaranacaq. Ola bilsin ki, erməni kəşfiyyatçı təxribatçıların, terrorçuların verilməsi müqabilində yenə də o əvvəl verdiyi xəritələrə bənzər varsa, qalıbsa xəritələr veriləcəkdir. İqtisadi və nəqliyyat kommunikasiyalarının açılması istiqamətində ən mürəkkəb məsələlərdən biridir. Burada da hər hansı bir mən yaxın perspektivdə ciddi irəliləyişin olacağını gözləmirəm. Yəni bir tərəfdən görüntü yaradılacaq ki, iş gedir, Rusiya vasitəçi kimi əlindən gələni edir dırnaq arasında. Amma Ermənistan tərəfdə buna mani olan qüvvələr var. Paşinyan da demokratik ölkədir, məcburdur müxalifətindən, parlamentindən hesablaşsın. Ona görə də həm delimitasiya, demarkasiya məsələsinin, həm də Zəngəzur dəhlizinin asılması məsələsinin mən zaman alacağını düşünürəm. Bu zaman uzunluğu isə onu soruşacaqdım, Sünnət Bey. Zelenski uzun prosesdir bu proses. Yəni sizin prognozunuz nədən ibarətdir? Təxminən tutaq ki, biz indiyə qədər bununla bağlı bir 30 ilə qədər müddət yaşamışıq. Bundan sonraki ili neçə il dəyərləndirəcəksiniz? 88-ci ildən ilk Qarabağda hadisələrin başlanacağını hesab eləsək, artıq 34-cü ilə keçmişik. Ona görə də mən bəzən bu uzun müddət deyəndə görürəm ki, siz də jurnalist dostlarınızla qəribə səslənir ki, necə? Yəni, insanlar artıq bu problemdən yorulublar. Mən anlayıram sizi, amma insanlarda yalancı gözlənti də yaratmaq lazım deyil. Çünki yalancı gözlənti yaradandan sonra, o zaman gələndə, o gözləntilər doğrulmayanda insanlar depressiya düşür. Və digər tərəfdən dövlətə inamları itir. Ona görə də həqiqəti, reallıqları söyləmək lazım. Reallıq ondan ibarətdir ki, bir daha təkrar edir. Delimitasiya, demarkasiya üçün işçi qruplar yaradılacaq. Onlar ola bilsin ki, görüşlərə başlayacaqlar. İndi də başnazirin müavinləri səviyyəsində necə ki, görüşlər olur. Bu, texniki bir məsələdir. Əvvəlcə delimitasiya, xəritə üzərində sərhəddə dəqiqləşməsi gedəcək, sonra demarkasiya. Sərhəd və nişanların, sərhəd nişanlarının qoyulması prosesi başlayacaq, demarkasiya. Bu, onsuz da uzun bir, həqiqətən də uzun bir məsələdir. Məsələn, deyək ki, bizim Gürcüstanla da hələ mübahisəli olan ərazilərimiz qalmayıb. Bizim Rusiya və İranla elə ciddi problemimiz qalmayıbdır. Amma Ermənistanla demək olar ki, müəyyən olunmayıb. Gürcüstanla da böyük bir ərazidə hələ mübahisəli məsələlər qalır. Ona görə də bu məsələ təbiəti etibarilə də onsuz da çox vaxt aparan məsələdir. Bu, qeyd etdiyiniz kimi, üzr istəyirəm, sözünü kəsdim. Bu uzun prosesdə yenə bir təxribat ehtimalları olacaqmı? Bilirsiniz ki, Paşinyan bugün dediyiniz sabah inkar edir. Bu üç tərəfli görüşə getməzdən öncə Facebook üzərindən canlı konferans təşkil etdi. O da dedi ki, Zəngəzur dəhlizi açılmayacaq. Ancaq indi məsələ artıq yenidən bu kommunikasiyaların dəhlizin açılmasına razılığını ifadə edir. Yəni, dünənki sözündən bugünkü sözü üst-üstə düşmür bu adamın. Yəni, bundan sonra bu cür insanın yemasına rəhbərlik etdiyi halda təxribatlar gözlənləndi mi? Gözlənləndi. Başlıca səbəb ondan ibarətdir ki, məsələnin həllində hazırda əsas baş vasitəçi rolunu oynayan Rusiya bunda maraqlı deyil. Rusiya məsələnin həllində deyil, həll olunmamasında maraqlıdır. Çünki Rusiya məsələnin həlli Rusiyanın Azərbaycandan ilk növbədə, ardınca da Ermənistandan çıxması demək. Bunu Rusiya istəyər mi? Hələ ki, yox. Birbaşa maraqlarını qoyuram qırağa, hələ operativ taktiki maraqlarına söhbət edir. Rusiya niyə istəsin ki? Əgər Rusiyanın silahlı qüvvələri uzun müddətdən sonra nəhayət Azərbaycana necə boğa başa gəlib ona dönübsə, o yenidən niyə istəsin buradan silahlı qüvvələrin çıxarılmasın? Əgər delimitasiya demarkasiya olacaqsa, Zəngəzur dəhlizi açılacaqsa, nəhayət Ermənistanla Azərbaycan arasında sülh anlaşması olacaqsa, bunda adama sual verirlər ki, Rusiya silahlı qüvvələri hansı adla Azərbaycanda qalacaq? Bu bir. İkincisi, Ermənistan əgər həm Türkiyə ilə, həm Azərbaycanla barışacaqsa, əvvəlki kimi münasibətlər bir neçə ilin içində bərpa olunacaqsa,
Və bu qorxu, türk qorxusu ortadan istər-istəməz qalxacaqsa, qərbpərəst deyilən kimi, qüvvələr də hakimiyyətdədirsə, Rusiya necə qalacaq Ermənistanda? Ona görə də Rusiya ümumiyyətlə bu məsələnin həllində maraqlı deyil. Rusiyanın birinci tezisi, nə müharibə, nə sülh. Çünki müharibə də onun maraqlarına uyğun deyil. Çünki əvvəlcə kimi artıq geopolitik insarçılığını saxlaya bilməyib, itiribdir bu 2-ci Qarabağ savaşından sonra. Türkiyə də artıq buradadır. Ona görə də müharibədir Rusiya xeyirlənmir. Nə sülh xeyir edir? Çünki dediyim kimi, müharibə də yüksək risk daşıyır. Ona görə nə müharibə, nə sülh olacaqdır. O da nə deməkdir? Zaman-zaman təxribatlar olacaqdır, gərginlik olacaqdır, yaraların sağalmasına Rusiya imkan verməyəcəkdir, qaysaqları qoparacaq. Üstəlik, 2-ci Qarabağ savaşında Rusiyada böyük zərbə alıbdır. Əvvəl onu deyim ki, hər zaman dediyim kimi, bu Rusiyanın Azərbaycan qarşı apardığı vəkalət müharibəsidir. O vəkalət müharibəsində Rusiya uduzubdur. Vəkilləri uduzubdur, böyük ərazini itiriblər, regiona Türkiyə giribdir. Geopolitik yeni bir oyuncu gəlib, Azərbaycanla strateji sazişi imzalayıbdır, strateji müttəfiqlik sazişi imzalayıbdır. Zəngəzur dəhlizinin açılacağı alanda həm Azərbaycanın Naxçıvanla quru yolu, yəni Naxçıvan bölgəsi ilə quru yolu açılır, Türkiyə ilə quru yolu açılır və bütün türk dünyasının yolu açılır. Və türk dövlətləri təşkilatının yarandığını, türk birliyinin yaranması istiqamətində ciddi belə bir adımın atıldığı bir vaxtda Rusiyanın narahatlığını başa düşmək olar. Üstəlik, Rus hərbi sanayi kompleksi böyük zərbə alıbdır. O məhv edilən texnika, məhz Rus texnikası idi. Rus hərbi düşüncəsi, strateji və taktikası, məktəbi böyük zərbə alıbdır. Çünki bir tərəfdə Rus məktəbi, bir digər tərəfdə isə türk məktəbi durmuşdur. Yəni, bu həm də ağılların, strateji zəkaların savaşıdır. Doğru əslində belə. Bu savaşda da uduzubdur. Və nəhayət bir müsəlman ölkəsi bir xristiyan dövlətinə qalib gəlibdir. Ona görə də Rusiya başda olmaqla, 2-ci Qarabağ savaşından sonra yaranmış vəziyyətlə barışmayan, razı olmayan, özünü bu və ya başqa dərəcədə uduzmuş hesab edən, maraqları zərbə almış hesab edən bütün tərəflə çalışacaqlar ki, bu proses uzansın. Ona görə də sizin dediyiniz məsələ, sualı, mənim cavabı müsbətdir. Bəli, bu məsələ zaman alacaqdır. Gərginliklər olacaq, zaman-zaman kəskinləşəcək, toqquşmalar olacaq necə ki oldu. Ola bilsin ki, hələ bu lokal savaşlar bir qədər də geniş miqyasda da olacaqdır. Ona görə də bayaq dediklərimi təkrar eləmək istəmirəm. Biz cəmiyyətimizi obyekti informasiya əsasında məlumatlandırmalıyıq. Real düşünməlidir hər bir Azərbaycan vətəndaşı. Və biz anlamalıyıq ki, bu hələ zaman alacaq. Bu bir strateji savaşdır. Strateji savaşın əsas parametrlərindən də biri onun uzun zamana yayılmasıdır. Biz artıq klasik müharibədə qalib gəlmişik. İndi bizim vəzifəmiz strateji savaşda qalib gəlməkdir. Bu daha böyük bir vəzifədir. Daha böyük zaman kəsiminə yayılan bir məsələ olacaq. Yeni dünya nizamı formalaşana qədər mən düşünürəm ki, bu və ya digər intensivlikdə bu qarşı durma, münaqişə necə adlandırırsınız adlandırır, davam edəcəkdir. Müharibənin də yenidən alovlanması riskini daşıyacaqdır. Mən hər zaman deyirəm, Azərbaycan üç potensial savaşa hazır olmalıdır. Başqa sözlə desək, Azərbaycanın kazus belli, müharibə səbəbi olacaq, sahilə biləcək üç problem var. Bir, hələlik ərazimizin böyük bir hissəsi bizim nəzarətimizdə deyil, Rus-Ermənin birliklərinin nəzarətindədir. Bir, bu ərazidə nəzarətimizi bərpa eləmək üçün biz savaşa hazır olmalıyıq. İki, delimitasiya, demarkasiya və Zəngəzur dəhlizinin açılması üçün unutmayaq ki, hələ 8 kəndimiz işğal altında, Qazaxın 7 kəndi, Naxçıvanda 2 kəndi və bir də Cənubi Azərbaycanla bağlı, İran məsələsi ilə bağlı biz müharibəyə hazır olmalıyıq. İstəsək də, istəməsək də bu üç potensial savaşa hazır olmalıyıq. Öz üstəyəm, İranla bizim müharibə ehtimalı var mı nə zamansa, Süleydin Bey? Bu müharibə riski düşük, aşağıdır. Amma bu demək deyil ki, bu risk gələcəkdə artmaya bilər. Bu riski biz gördük axı. Gördük bəli. Bu yaxın dövrlərdə gördük. Bu risk ona görə, aşağı hesab edirəm, ona görə müharibə riski düşük
düşüktür. Deyirəm ki, İranı durduracaq çox sayılı faktorlar. Ən birincisi onun bu dəqiqə yaxın strateji əməkdaşlıq elədiyi Rusiya. Çünki hələlik Şimali Azərbaycan Rusiyanın geopolitik sahəsi hesab olunur və İran ürək eləyib Rusiyanın ərazisinə girə bilməz. Çünki gördünüz, ilk cavab verən kimi oldu İran'a? Türkiyə, Pakistanla yanaşı, həm də Rusiya və Ermənistan cavab verdi. Bizim yaddaşımız çox qısadır, tez onu bura. İran hava məkanını bağlayan kimi, həmin gecə hava məkanını kim açdı? Ermənistan açdı, naxsız. Siz gözləyirdinizmi? Ki düşmən bizə hava məkanı. Gözlənilməzdi, bəli. Amma mən gözləyirdim. Çünki o hava məkanı Rusiya nəzarətindədir. O hava məkanını Ermənistan açmadı, Rusiya açdı. Təbii ki, çünki Ermənistanın sərhədlərinə də, hava məkanına da Rusiya nəzarət edir. Doğru. Və İran aiddir. İran anladı ki, o səhv edibdir. Hələ mən digər İsrail, Amerika, İngiliz, Türkiyə, Pakistan dəstəyini deyiləm. Üstəlik Rusiya dəstəyini də görəndən sonra həmən geri çəkildi və bugün artıq İran Azərbaycanla münasibətləri bərpə eləməyə başladı. Və həmən Ankarada həmin günün gündən həmən sonra Ankarada İran Türkiyə məsləhətləşmələri başladı. Xarici İşlər Nazirliyinin müavinləri səviyyəsində və münasibətlərin normallaşması, birgə hərəkət, koordinasiya və s. Yəni bu risk var. Mövcud vəziyyətdə bu sadaladığım faktorlar bu riski hələlik kontrol altında saxlayır və aşağı səviyyədə saxlayır. Amma o demək deyil ki, bu risk gələcəkdə artmayacaq. Gələcəkdə regionda hərbi siyasi vəziyyət elə dəyişə bilər ki, risk yüksələ bilər. Ona görə də biz hazır olmalıyıq. Və bu üç potensial müharibəyə hazır olmalıyıq o demək deyil ki, bunlar olacaq. Biz hazır olmalıyıq ki, həm də ona görə ki, bu müharibə olmasın. Çünki bir tərəf əgər müharibəyə hazırdırsa, bu qarşı tərəfi çəkindirir. Biz qarşı tərəfi müharibədən çəkindirəcək potensialı yığmalıyıq. Həm tək başına potensialımızı artırmalıyıq, həm müttəfiqimiz olan qardaş Türkiyə ilə, həm də digər təbii müttəfiq və tərəfdaşlarımızdan bircə yeni münasibətlər sistemi qurmalıyıq. Müttəfiqlərimizin sayını artırmalıyıq, tərəfdaşlıqlarımızı artırmalıyıq. Yəni, qısa desək, dostlarımızı artırıb düşmənlərimizin sayını minimuma yendirməliyik. Sülədin bəy, bir məsələyə diqqət yetirməniz istərdim. Yəqin ki, siz də izləmişsiniz. Putinlə görüşdə Azərbaycan Prezidenti İlham Əliyev sülh məramların məsuliyyət zonasında təhlükəsizliyi təmin etdikləri üçün razılığını bildirdi Putinə. Amma maraqlıdır ki, sülh məramlar ancaq öz məsuliyyət zonasında mı bu təhlükəsizliyi, sabitliyi təmin etməlidir? Bilirsiniz ki, ardıcıl əsasən də bu noyabrın 8-dən sonra Ermənistanın təxribatları davam etdi. Yəni, bu maraqlıdır ki, ancaq öz məsuliyyət zonasına bununla cavab edilmək. Mən bu mövqeyinə razı deyiləm, bu mövqeyə tam qarşıyam. Bu düzgün mövqeyə hesab etmirəm. Əvvəla Rusiya və sülh məramlı qüvvə bir-birindən bir araya salmayan bir məsələdir. Rusiya imperiya siyasət aparıb həmişə, bugün də imperiya siyasət aparıb, biz ona deyirik neo-imperialist Putin Rusiyası və Azərbaycana Rusiya soxulubdur. Nə zaman soxulubdur? Azərbaycan Şuşanı, silahlı qüvvələr Şuşanı işğaldan azad etdikdən Vaxan kəndinin qapısına dayandıqdan sonra. Və biz vertolyotun vurulması təxribatını gördük və eyni zamanda Bakı səmalarında, Xırdalan üzərində Rus raketlərinin Azərbaycanın hava hücumundan müdafiə sistemləri tərəfindən vurulmasının şahidi olduq. Və Azərbaycana atılan İskəndər M raketlərinin görülür. Hansı ki, xarici ixracı ümumiyyətlə qadağandır. Yəni, bu ancaq Rusiya silahlı qüvvələrində ola bilir. Digər tərəfdən, Rusiya silahlı qüvvələri ora daxil olandan sonra həm öz məsuliyyət zonasından kənara çıxdılar, həm də öz səlahiyyət həddini aşdılar. Öz səlahiyyətinə aid olmayan işlərlə başladılar məşğul olmağa. Erməniləri birinci daşımağa başladılar. Çünki ermənilər oradan qaçmışdılar. Çünki erməni orada olmasa Rusa da ehtiyac qalmadı. Və necə ki, birinci və ikinci Rusiya-Qacarlar müharibəsindən 1826-28 Rusiya-Osmanlı müharibəsindən sonra erməniləri Qacarlar dövlətindən və Osmanlı imperiyasından o vaxtda 1828-dən sonra daşıyıb bizim torpaqlara yerləşdirmişdilər. Bugün biz eyni reaksiyanın
gördük. Rusya silahlı qüvvələrin əsas vəzifəsi nə idi? Ora erməni daşınır. Bəli. Dünən də Putin dedi ki, 53 min ora göy erməni daşıdı. Ermənilərin oradakı rəhbəri deyir ki, burada cəmi 30 min maksimum erməni var. Hani o 53 min rəqəmi hardan çıxıb? Ola bilsin ki, ona ya şişirtmə rəqəm deyiblər, ya da gətirilənlər yenidən oranı, zorla gətirilənlər, aldatıb gətirilənlər tərk edib. Üstəlik burada erməni adı ilə gətirilən Rusiya silahlı qüvvələri var. Rusiya kəşfiyyat təhlükəsizlik qüvvələri var. Yəni orada nəzərdə tutulmuşdu ki, Rusiyanın göyə 1960 nəfər cəmi canlı qüvvəsi olacaq. Ən azı 3 dəyə çoxdur Rusiyanın canlı qüvvəsi. Müxtəlif adlar adını. Fövqəladə Hallar Naziri, tibbi, humanitar təşkilatların adı ilə doldurublar oranı. O baxımdan mən Rusiya silahlı qüvvələrini bir, sülhməramlı qüvvə hesab etmirəm, işğalçı qüvvə kimi oradadırlar. İki, onlar həm məsuliyyət zonasından kənara çıxırlar, həm də səlahiyyət hədlərini aşırlar. Dövlət başçısının verdiyi o qiymətlə də razı deyil. Başqa bir bu... Təbii ki, burada indi siyasi maraqlar var, diplomatik etiket var. O başqa məsələ. Yəni, yəqin ki, dövlət başçısı Ermənistanın təbii ki, Rusiya ilə hərbi siyasi müttəfiq olduğunu bildirir və Rusiya ilə yaxınlıq qurmaq üçün müxtəlif gedişlər edir. Bu da siyasi diplomatik bir gediş sayılır. Mənə elə gəlir ki, İlham Əliyev mənim dediklərimdən də çox şey bilir. Rusiyanın orada, belə deyək də, həm məsuliyyət zonasından kənara çıxması, həm də səlahiyyət həddindən aşması ilə bağlı olur. Elə bu gedişlərdən söz açmışkən, Putin ilə İlham Əliyevin görüşündə Putin Azərbaycanda 34% məktəblinin Rus dilində təhsil almasıyla bağlı razılığını ifadə edib. Xatırlayırsınızsə, ondan bir gün öncə Rusiya prezidentinin beynəlxalq mədəni əməkdaşlıq üzrə xüsusi nümayəndəsi Mikhail Şvitkoy Bakıda səfərdə idi. Prezident aparatının rəhbəri Samir Nuriyev ilə görüşdü. O görüşdə də 340-dan çox Rus dilli məktəbin olmasını nəzərə çatdırılıb. Maraqlıdır ki, burada Rusiya nümayəndəsində məktəblərin sayı ilə bağlı hesabat verilir. Oradakı, Soçidakı görüşdə isə Putin razılığını ifadə edir bununla bağlı. Bizim ölkə rəhbərliyinin, ümumiyyətlə Rusiya rəhbərliyinə bu cür hesabat verməsi, Rus dilinin təbliğini bir nümayişlərinə şəkildə diqqətə çatdırması nə dərəcədə doğrudur? Ümumiyyətlə bizim ölkədə 34% Rus dilli məktəbli təhsil alırsa, bu bizim gələcəyimiz üçün nə demək olur? Çox ağırlı bir sualdır, təşəkkür edirəm. Mən bir dəfə Xural TV-də bu məsələyə çox geniş münasibət bildirmişim. Ümumiyyətlə, əsaslı şəkildə. Əvvəl ondan başlayayım ki, ümumiyyətlə, bu elmi bir məsələdir və mənim də ixtisası həkim olduğumu yəqin bilirsiniz. Dil, düşüncə və davranış bir-birinin üzvü şəkildə sıx bağlıdır. Yəni, bir insan hansı dildə danışırsa, o dilin daşıyıcıları kimi düşünür. Dil sadəcə ünsiyyət vasitəsi deyil. Dil həm də fəlsəfi, mədəni yük daşıyan bir vasitə. Bir daha təkrarlayıram. Bir insan hansı dildə danışırsa, o dildə danışan millətlər kimi düşünür və o dildə danışan millət kimi davranır. Yəni, bir Azərbaycan türk, bir Azərbaycan balası əgər türk dilində təhsil alırsa, əvvəldən, o, rus kimi düşünəcək, rus kimi də davranır. Yəni, təfəkkür o cür formalaşacaq. Təfəkkür elə formalaşacaq. Yəni, həyata, dünyaya baxışı, o cümlədən elmi baxışı, gələcəkdə, irəlidə də ictimai-siyasi baxışı elə formalaşacaqdır onun. Yəni, biz o insanları həm də sosial-mədəni baxımdan itirəcəyik. Yəni, Azərbaycan öz daxilində yad bir düşərgə hazırlayır. Bəli. O düşərgə ki, düşmən gəlib onunla iş aparacaq. Əgər bu insanlar rus dilində bilməsə, rus kəşfiyyatı onlarla necə işləyəcək? Təbii ki, işləyə bilməyəcək. Elə onlara rus dil lazımdır. Yəni, bütün imperialist ölkələr, bu təkcə Rusiya aid deyil. Böyük Britaniyada belə olubdur, Fransada, digər imperiyalarda. Dilə xüsusi önəm verirlər. Çünki dil mədəni müstəmləkəçiliyin
əsas elementlərindən, parametrlərindən biri. Rusiya imperiyası Azərbaycanı işğal edəndən bir neçə əsas istiqamətdə müstəmləkəçi siyasət aparıb. Onun ən başında gələn siyasətlərdən biri də geniş mədəni müstəmləkəçi siyasət. Orada da dil məsələsi aparıcı yerlərdən birini tutur. Yəni Rusiya Azərbaycan daxilində potensial 5-ci kolon hazırlayır. Bu 5-ci kolon nəsillər axı getdikcə yaşlaşırlar. Təbii, bioloji ömür bilirsiniz məhduddur. Bir müddətdən sonra nəsillər ölürlər və sıradan çıxırlar. Yeni nəsillərin 5-ci kolon üçün yetişdirilməsi prosesidir. Ona görə də mən buna dərin düşmənçilik siyasəti bu, Azərbaycan xalqına qarşı aparılmış dərin düşmənçilik siyasəti, bunu həmin durdurmaq lazımdır. Düşmən hər bir adam narahat edir əslində bu. Və mən bütün Azərbaycan ziyalılarını bundan mübarizəyə çağırıram. Və mən bir neçə dəfə demişim, bu məsələ Azərbaycanda yeni bir milli azadlıq hərəkatının əsasını qoyacaq da, hər belə davam edəcəksin. Xatırlayın, Azərbaycanda milli azadlıq hərəkatından öncə xalq hərəkatı olub. Xalq hərəkatının əsas səbəbləri, yaranma səbəblərinin biri də dil məsələsi. Bu dil sadəcə dil məsələsi deyil. Dil çox dərin bir məsələdir. Doğru. Dil imperiya alətidir. Dil kəşfiyyat alətidir. Dil insanların 5-ci kolon yaratmaq üçün bir vasitədir. Biz öz əlimizlə, öz övladlarımızı Rusiyaya təhvil verir bu mənada. Bu mənada. Çox ağırlı yəni. Çox ağırlı bir məsələdir və heç kimin haqqı yoxdur ki, Azərbaycan övladlarını, hələ bu gün dünyadan xəbəri olmayan övladlarını Rusiyanın gələcək 5-ci kolonu üçün indidən hazırlasın. Və Azərbaycanın vergi verənləri də düşünməlidirlər ki, onların öz puluna düşmən üçün burada kadr hazırlar. Bu cür dil siyasətindən Rusiyaya xoş gəlmək doğurdu mu? Biz əgər Rusiya bizə qəlbdən, səmimiyyətlə bir münasibəti yoxdursa? Qətiyyən. Və heç kimin bir daha təkrar edir. Heç kimin haqqı yoxdur ki, öz siyasi maraqları naminə Azərbaycan övladlarından vasitə kimi istifadə eləsin. Və onları Rusiyanın istifadəsinə versin, köpüt desək, nə qədər köpüt olsa. Mən buradan bütün Azərbaycan xalqına, xüsusən də öz övladlarını Rus məktəblərinə göndərənləri üz tuturam. Bu hamısı müvəqqəti aldı. Onlar öz övladlarını göndərirlər o məktəbləri bilirsiniz əsasən nəyə görə? Çünki Rus şirkətlərində, Rusiyaya bağlı olan şirkətlərdə, 5-ci kolona bağlı olan şirkətlərdə, Rus dilli hakimiyyətdə olanlara bağlı olan şirkətlərdə Rus dili tələb olunur işə görmək. 9 üniversitə fəaliyyət göstərir. Özür istəyirəm, yeri gəlmişkən deyim, dünən kəsə. Onlara üstünlük verilir. İnsanlar da deyir ki, mənim övladım Rus dilində oxusun ki, hakimiyyətdə də daha tez vəzifə alsın, daha tez məmur pillələrini qalsın. Eynən Sovet İttifaqı dövründə olduğu üçün o vaxtı da Rusla evlənməyən, Rus dilini bilməyən, Rus o məktəblər sistemi vardı, o məktəbləri keçməyən adama vəzifə vermirdilər. İndi yeni şərait və şərtlərə uyğun sanki o sistem yenilənib və yenidən tətbiq olunmağa başlayıb və bunu durdurmaq lazım. Bu dəqiqə Şamil bəy, mənim üçün şəxsən bir Azərbaycan vətəndaşı olaraq ən ağırlı məsələ bu məsələ. Elə məni çox narahat edir bu məsələ həqiqətən. Yəni bu faiz doğrudan 34% isə bu məktəblinin üstə bir... Türkün vətəni dəfələrlə işğal olur. Türklər vətənlərini də, dövlətlərini də itiriblər. Amma türklər daima yeni bir vətən qazanıb, yeni bir dövlət qurub. Amma türkü türklükdən çıxartmaqla onlar məsələnin kökündən həll eləmək istəyir. Buna yumuşaq güclə gediş edirlər də. Bəli, bəli. Ona görə mən buna dərin düşmənçiliyəm. Bəli. Bu dərin düşmənçilik. Və bunu sanmasınlar ki, Azərbaycanda başa düşən yoxdur. Biz bunu başa düşürük. Süleydin bəy, bir məsələyə də diqqət yetirməyinizi xahiş edirəm. Bilirsiniz ki, bu Salih Rüstəmli başkəndin azad edilməsində xüsusi rolu olan adam olubdur. Artıq yəqin ki, məlumatınız var. 22 gündür səhv etmirəmsə,
bu adam həbsxanada hazırlıq idi. Azərbaycan ictimaiyyəti, Azərbaycan hüquq müdafiəçiləri bununla bağlı da hakimiyyətə müraciət edir. Amma Salih bəyin azadlığa qoşmasına bir şərait yaradılmır, təmin olunmur. Yəni hökumət bu məsələyə diqqət yetirmir. Sizinlə bir partiya sədri kimi mövqeyinizi bölüşməniz istəyirəm ki, bu məsələ ilə bağlı çağırışım deyim, müraciətim deyim, bu adam azad olunmalıdır ümumiyyətlə. Yani onun günahı var mı? Günahı varsa bu kadar adam onu ictimaiyyət müdafiə etməzdi, mən inanmıyorum. Mən bir partiya sədriyəm, siyasətçiyəm. Mən hüquq mühafizə orqanının təmsilçisi deyiləm və o istintaq işində biz aparmıyoruz. Yani her bir cinayet fərdidir və o fərdi araşdırılmalıdır. Hüquq mühafizə orqanları məşğuldur o məsələlə. Amma Azərbaycanda bilirik ki, insan hüquq və azadlıqları sahəsində ciddi problem var bizim partiyada. Azad Demokratlar Partiyası da adından göründüyünüz kimi liberal bir partiyadır. Demokratiya, azadlıqlar, insan hüquq və azadlıqlar, xüsusən də təməl azadlıqlar bizim öncəliyimizdir. O baxımdan biz Azərbaycanda qanun maliyyənin təmin olunmasının, insan hüquq və azadlıqlarının təmin olunmasının tərəfindəyik. Mən o məsələ ilə yaxından tanış deyiləm, detallarını bilmirəm. Amma təbii ki, bir insanla əgər hüquqları tapdalanırsa, təbii ki, biz ona qarşıyıq. O məsələ ilə hüquq mühafizə orqanları məşğuldurlarsa, bu məsələni hüquq mühafizə orqanları qarşısında qaldırmaq lazımdır. Xüsusən də əgər bu ictimai maraq yaradan bir şəxsiyyətdən söhbət gedirsə, təbii ki, burada iki qat diqqətli olmaq lazımdır. Yəqin ki, hüquq mühafizə orqanları, burada mən bir partiya sədri olaraq da, onları da müraciət edirəm ki, adını çəkdiyiniz şəxsin keçmiş fəaliyyətini də nəzərə alsınlar və onun məsələsinin, mən bilmirəm, ona görə detallarına gedə bilmirəm, obyektiv, qanuna uyğun, hər tərəfli araşdırılması təmin olunsun. Amma bütün bunlarla birlikdə iş növbədə onun insan hüquqları təmin olunsun. Ümumiyyətlə, Sülhəddin bəy, qazilərə münasibətdə fərqli yanaşmalar var. Əksər qazilərin dövlət qayğısına qaldığını deyir, ancaq sosial şəbəkədə fərqli məlumatlar izləyirsiniz. Mən dünən izlədim, iki qardaş qazi medallarını satışa çıxardı. Deyir, biz iş axtarırıq, iş tapa bilmirik. Hər cür vəziyyətdə olanlar var. Yəni, qazi niyə medalını satmağa məcbur olmalıdır? Elə qazilər var ki, sağlıq durumu çox ağırdır, problemini həll edə bilmir. Siz də jurnalistsiz, kütlə informasiya vasitələrində fəaliyyət göstərirsiniz. Bilirsiniz ki, birinci informasiyanın obyektivliyini dəqiqləşdirmək lazım ki, bu informasiya dəqiqdir yoxsa. Əgər dəqiqdirsə, sizin dediyiniz kimi belə bir fakt varsa, bu təbii ki, xoşa gəlməz bir haldır. Xüsusən də Azərbaycan 2-ci Qarabağ savaşında qalib gəlib, müzəffər bir xalqdır, müzəffər bir ordunun onlar təmsilçiləridir. Onlar Azərbaycan xalqı və dövləti onlara borçludur. Və onlar təbii ki, başımızın üstündə onların yeri vardır. Və ilk növbədə onların haqqıdır ki, işlə təmin olunsunlar. Ümumiyyətlə, qazi işsiz qalmamalıdır. Qazinin işsiz qalması, bəli, bu problemdir. İş növbədə də o cəmiyyətin problemidir, dövlətin problemidir. Bu məsələ, düşünürəm ki, etiraf eləsək, hakimiyyət də bu məsələyə həssas yanaşır. Yəqin ki, istimailəşibsə, ümid edək ki, o məsələyə hakimiyyət reaksiya verəcək. Son olaraq, bu qiymətlərin bağlaşmasıyla bağlı bir fikrinizi, görüşmənizi xarş edəm, Sülhəddin bəy. Bilirsiniz ki, 2022-ci ilin büdcəsində minimum əmək haqqı 300 manat müəyyən olunub. Ancaq hazırda bazardakı qiymətlər inflyasiya tamam başqa mənzərəni əks etdirir. Yəni, qiymətlər çox kəskin bağlaşır. Bu əmək haqqınla qiymətlər uyğundur mu? Soru keçirir kanallar. Adam var ki, deyil, ət alıb yeyə bilmirik. Azərbaycanda, bəli, sosial-iqtisadi problemlər var və görünən budur ki, getdikcə də bu problemlər ağırlaşacaqdır. Və nəzərə alsaq ki, dünyada da bu pandemiya ilə bağlı, iqlim şərtləri ilə bağlı, tədarüç zəncirlərinin qırılması ilə bağlı ciddi problemlər var. Enerji daşıyıcılarının qiymətində düşüb qalmalar var. Nəzərə alsaq ki, ölkəmizdə əsasən xarici gəlirləri, valyuta gəlirləri, enerji daşıyıcıları hesabınadır. Bütün bunların hamısını nəzərə alsaq, dünyada yaranmış iqtisadi vəziyyəti nəzərə alsaq, Azərbaycanda rüşvət korrupsiyanın səviyyəsini,
nəzərə alsaq, getdikcə mən vəziyyətim bu sahədə ağırlaşacağını düşünürəm və hakimiyyətin əsas problemləri məhz bu sahədə olacaq. Xüsusən də sosial sahədə olacaqdır. Ürək ağrıdan məsələlərdən şovun bəy biri budur ki, Azərbaycanda həmkarlar təşkilatı yox, müstəqil həmkarlar təşkilatı yox. Doğrudur, bəli. Baxın, normal ölkələrdə, sizin dediyiniz məsələlərdə əsas rol oynayır həmkarlar təşkilatı. Hökumətlə müxtəlif sahələr üzrə həmkarlar təşkilatı var, demək olar ki, bütün sahələr üzrə müstəqil həmkarlar təşkilatı. Hər il olar, inflyasiyada dəyişən şərtlər də nəzərə almaqla, yəni həyat standartlarının dəyişməsi də nəzərə almaqla, hökumətlə danışıqlar aparır və sazişlər imzalayır. Bizim ölkədə bu institut ortadan qaldırılır. Yəni. Nəinki az təminatlılar, işləməyənlər, işləyənlərin hüquqları belə tapdalanır. Bugün Azərbaycanda baxın, işləyənlər güya nə qədər maaş alır ki, bəzi sahələrə çıxmaq üçün. Əksəriyyət 305 manat əmək alır. Xüsusən də dövlət büdcə təşkilatlarında işləyənlər. Elə özəl yerlərdədir, marketlər, mağazinlər 304 manat, kassiyası. O maaşları götürsək, biz də Azərbaycanda yaşayırıq, ailə üzvlərimiz işləyir. Məsələn, bizim də ailədə dövlət büdcə təşkilatında işləyən də var, özəl şirkətdə işləyən də var. Hətta Azərbaycan ölçüsündə normal maaş alanlar belə çətinliklə yaşayırlar. Azərbaycan ölçüsündə, məsələn, deyək ki, bir ailədə iki nəfər işləyir, biri 1500 maaş alırsa və iki də uşaqları varsa, bunu Azərbaycan miqyasında normal hesab edirlər. Onlar da belə çox çətin yaşayır. Amma normal həyat şərtlərini nəzərə alsaq, bunlar üçün belə həyat çətindir. Yəni, onların təhsil, sağlamlıq, istirahət hüquqlarında, ev, mənzil hüquqlarında nəzər alsaq, bugün Azərbaycanda bu orta təbəqənin belə bu həyat standartlarına cavab verməsi mümkün deyil. Baxın, banklarda problemli kreditlər məsələsi. Hamısı bu üzvdəndir. Maşın alıb nə qədər adam, meybəl alıb, mənzillər alıb, istehlak kreditləri bə. Sonradan yaranmış vəziyyətlə bağlı kimisi işini itirib, kimisi maaşını itirib, maaşında azalmalar olubdur. Yəni siz hələ az təminatlı ailələrdən söhbət edirsiniz. Mən demək istəyirəm ki, nəinki ola, orta təbəqə belə bugün ciddi problemlər yaşayır. Bundan ötürü Azərbaycan liberal iqtisadi islahatlara getməlidir. Sərbəst rəqabətə dayanan iqtisadi sistem qurulmalıdır. Kiçik və orta biznes dəstəklənməlidir. Real iqtisadiyyat güclənməlidir, yəni istehsala yönəlik və investisiyalar məqsəd yönlü olmalıdır. Real iqtisadiyyatı öncəlik verməklə və əlavə dəyər payı yüksək olan mallar istehsalına öncəlik verilməlidir. İş yerləri açılmalıdır. İşsizliyi ortada qaldırmalıdır və maaşlar yüksəldilməlidir. Və maaşlar həyat standartlarına cavab verməlidir. O tələblərə cavab verməlidir. Bugün Azərbaycanda az təminatlıları qırağa qoydum, işsizləri qırağa qoydum, təqaüdçiləri qırağa qoydum. Orta təbəqə belə ağır vəziyyətdədir. Orta təbəqə bugün sıradan çıxarılır. Azərbaycanda orta təbəqənin formalaşmasına, normal mən orta təbəqədən deyirəm, adı var. Amma faktiki orta təbəqə yoxdur. Çünki orta təbəqə kateqoriyasına aid olanlar orta təbəqə kimi davrana bilmirlər. Bir tərəfdən onların gəlirləri buna imkan vermir, o bir tərəfdən də sosial mədəni səviyyələri buna imkan verir. Bilmirəm, fikrimi çatdırabilirim yoxsa. Ona görə də sizin təbii ki, orta təbəqə problem içində yaşayanda onda sizin toxunduğunuz təbəqənin halı daha da çox ağırdır. Çox ağırdır, daha da ağır olacaq. Ona görə də bu islahatlar mütləq aparılmalıdır. Azərbaycanda bir daha təkrar eləmək istəyirəm. Liberal, demokratik iqtisadi islahatlara ehtiyac var. Sərbəst rəqabətə dayanan azad bazar iqtisadiyyatına keçilməlidir. Azad və ədalətli seçkilər keçirilməlidir. Hökumət hesabatlı və şəffaf fəaliyyət göstərməlidir. Dövlət büdcəsi üzərində eşalonlaşdırılmış nəzarət olmalıdır. Xalq nəzarəti, demokratik nəzarət, parlament nəzarəti olmalıdır. Bunlar olmayana qədər bu problemlər həll olunmayacaq. Nə rüşvət, korrupsiya ortadan qalxacaq, nə insarçılıq, nə də gizli iqtisadiyyat. Çox sağ olun, Süleyman bəy, təşəkkür edirəm.
Mən təşəkkür edirəm, sağ olun.